Yaxın vaxtlarda işə götürənlərlə daha praktik şəkildə işləməyə imkan verəcək əməyin mühafizəsi fondunun yaradılması nəzərdə tutulub. Strateji uyğunluq planlaşdırmasına Beynəlxalq Əmək Təşkilatının yanaşması, əməyin təftişi və məşğulluq siyasəti mövzusunda keçirilən konfransda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Mətin Kərimli bu barədə məlumat verib. Konfransda çıxış edənlər əməyin təftişi və məşğulluq siyasətinin beynəlxalq yanaşmadan, eləcə də ölkəmizdə əmək qanunvericiliyinin tələbləri qorunması ilə bağlı görülən işlərdən danışıblar. Qeyd olunub ki, bu ilin 6 ay ərzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi xidmətinə 3964 şikayət ərizəsi, hüquqi şəxslərdən isə 3106 məktub daxil olub. 2019-cu ilin 6 ay ərzində vətəndaşlardan, necə hüquqi şəxslərdən daxil olmuş ərizə və şikayətlər əsasında biz müəyyən etmişik ki, 282 hüquq pozuntusu baş verib. Bunlar müxtəlif istiqamətlərə aid edir. Həm əmək müqavilələrinin bağlanması qaydalarının pozulması, həm təhlükəsiz iş yerindən bağlı bəzi məsələlər və bu şikayətlər əsasında biz 263 inzibati xəta haqqında cərimə tətbiq olunub. Vətəndaşlara ödənilməyən 52.000 manatlıq sosial ödənişlərin vətəndaşlara ödənilməsi təmin edilib. 77 nəfər qanunvericinin tələblərini pozmaqla əmək müqaviləsinə xitam verilmiş vətəndaşlar öz iş yerlərinə bərpa olunub.